Rusya ilə Azərbaycan, Türkiyə ilə heç bir müttəfiqlik ola bilməz. Maraqlarımız uyğun sahələrdə əməkdaşlıq edə bilərik. Putinin də dediyi kimi Azərbaycanla Türklər qardaşdırlar. Özümüz bilərik Türkiyə ilə necə müttəfiqlik eləmək və tezliklə də Turan da elan olunacaq. Tezliklə Turan birliyi də bərpa olunacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri maraq doğuracaq bir xəbəri də müsahibəsi zamanı səsləndirib. Belə ki, partiya sədri tezliklə pilotsuz uçuş aparatlarının idarə edilməsi üçün Türkiyədən böyük bir zabit heyətinin Bakıya gələcəyini açıqlayıb. Hesab edən bəzi adamlar var, proqnoz da qoyurlar. Estir necə bərpa olunacaq, mən başım çıxmıyor. Pir Baltika NATO-nun üzvüdür. Düzdür mü? Ukrayna ilə Rusiyada müharibə aparı düşməndirlər. Azərbaycan Türkiyədən müttəfiqdə Orta Asiyada Turan birliyi yaranır. Necə yaranacaq istəyir, amma çıxır deyəcək istəyir bərpa olacaq. Bu fikirləri bu xalqın başına niyə soxuşdururlar səncə? Bir, Rusiya qarşı müqavimət olmasın. İki, 5-ci kolonun əli gücləndirsin, cəmaat düzəni yox, bir də Rusiyada belə. Üç, Azərbaycan xalqında ikitirəli yaransın. Biz Türkiyənin dalında duraq, kimin dalında duraq? Bizim xalqımız bir şey bilmədi, heç bir istəyirsiniz bərpa ola bilməz. Rusiya ilə Azərbaycan, Türkiyədə heç bir müttəfiqlik ola bilməz. Maraqlarımız uyğun sahələrdə əməkdaşlıq edə bilərik. Putinin də dediyi kimi Azərbaycanla Türklər qardaşdırlar. Özümüz bilərik Türkiyədə necə müttəfiqlik eləmək və tezliklə də Turan da elan olunacaq. Azərbaycandan nə Türk qoşunları çıxır, əksinə bu yaxında da Azərbaycanda əlavə olaraq pilotsuz uçuşları idarə edən böyük bir Türk zabit heyəti gəlir. Bu da o adamlara muştuluk verebilirsen ki gözün aydın çıkmıyor da gelirler. Əksinə gelirler.